Qubanın Buduq ərazisindəyik və gördüyünüz yaşayış məntəqəsi Buduq kəndidir. Quba şəhər mərkəzindən 33 kilometr məsafədə, dəniz səviyyəsindən isə 2300 metr yüksəklikdədir. Biz olduğumuz ərazi isə nə az nə çox düz 2800 metr yüksəklikdir. Quba xanlığı dövründə Buduq mahalının, Çar Rusiyası dövründə Buduq sahəsinin, SSR dövründə Buduq kənd sovetliyinin, hazırda isə Buduq inzibati ərazi dairəsinin mərkəzi olan bu yaşayış məntəqəsində Buduq dilində danışan Buduqlular yaşayır. Mənim uşaqlığım buralarda keçib, çox gözəl burada özünün o lori dilisə meyvəcəti var. Bura qəşəng, burada buranın özünün təngəsi var. O təngədə 100 cürə meyvələr var. Vəhşi çiyələk burada çox gözəl bitir. Bəzi moruqlar, burada hər cür vəhşi meyvələr burada bitir və buranın gözəl mənzərələr var. Tarixi mənbələrə əsasən Buduq kəndinin əsası Qafqaz Albaniyası dövründə qoyulub. Əhalinin Sasani qoşunlarının qəfil basqınlarından qorunması üçün kənd çətin keçilən yerdə salınıb. Buduq kəndi Azərbaycanımızın qədim yaşayış məntəqələrindəndir. Bu kənd özünün tarixi sərnaməsində qəhrəmanlıq səhifələri ilə döyünə bilər. Dövlət başçımızın tapşırığına əsasən Qubanın ucqar dağlıq ərazilərində yerləşən digər yaşayış məntəqələri kimi Buduqda da əhalinin yaşam vəziyyətinin daha da yaxşılaşdırılması, bu kəndlərin təbii resurslarının, turizm potensialının öyrənilməsi və istifadəsi məqsədi ilə tədbirlərin müəyyənləşməsi istiqamətində işlər davam etdirilir. Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyevin Buduqda keçirdiyi səyyar görüş qəbulda da əsas müzakirə mövzusu qədim tarixə və sərt coğrafi mövqeyə sahib olan bu kəndin sosial-iqtisadi vəziyyətini daha da sürətli bu vətənsevər və fədakar insanların yaşam vəziyyətini daha da yaxşılaşdırmaq idi. Rayonun hüquq mühafizə orqanları, idarə, müəssisə və təşkilat rəhbərlərinin və ictimaiyyət nümayəndələrinin iştirak etdiyi tədbirdə həlli vacib məsələlərin icrası ilə bağlı aidiyyatı qurumların səlahiyyətlilərinə tapşırıqlar verilib. Buduq kənd yolunun təmiri, kənddə yeni məktəb binasının tikintisi, əhalinin elektrik enerjisi ilə təminatının daha da yaxşılaşdırılması ilə bağlı tapşırıqlar Buduqlular tərəfindən razılıqla qarşılanıb. Onu da qeyd edək ki, Buduq ərazisinin təbii füsunkarlığı nəzərə alınaraq turizm potensiallı ərazilərə baxış keçirilib, bu istiqamətdə əməli tədbirlərin icrası qeyd olunub, təbliğat təşviqat işlərinin önəmi vurğulanıb. Qubadan Əlövsət Sadıq bugün informasiya proqramı üçün.